FNX Pro. Kadr 1, dubl 1. Biz peşəkarıq və buna görə bizim seçim standartlardan fərqli olur. Mənim üçün kamera, yaddaş və sürət. Hamısı metal korpusda, məhz bu telefonda. Yalnız Kontakt Home-da yeni Hoffman X Pro 18 ay faizsiz, ilkin ödənişsiz, arayışsız, ayda cəmi 29 manata. Hoffman X Pro, peşəkar seçimi. Məli, məndə 7 deyə. Bunu yığışdırın meydançadan. Hazır olun.